Salam, hörmətli televiziya tamaşaçıları, Musiqi Xəzinəsi verilişində bizim bugünkü verilişimiz bu mövsüm üçün son verilişdir. Və bu verilişimizi çox maraqlı bir ömür yaşamış, böyük sənətkar, istedadlı aktyor, rəssam, böyük insan Əli Haqverdiyev haqqında aparmaq istəyirik söhbətimizi. Və bugünkü verilişimiz üçün biz maraqlı qonaqlar dəvət eləmişik studiyamıza. Bizim sevimli bəstəkarımız, Azərbaycan xalq artisti Sevda xanım İbrahimova, xoş gəlmişsiniz verilişimizə. Yəni, Sevda xanımın Əli Haqverdiyev ilə bağlı bilavasitə yaradıcılıq ünsiyyəti ilə bağlı olan yəqin məqamları çox olacaq, onlarla bölüşəcək və bizim verilişimizdə ilk dəfə qonaq olan sənətşünaslıq üzrə fəlsəfə doktoru Seyran Qafarov, xoş gəlmişsiniz verilişimizə. Seyran hal-hazırda Türkiyədə işləyir, Bakı Musiqi Akademiyasında işləyirdi, Musiqi Tarix Kafedrasında, hal-hazırda Türkiyədə işləyir və çox maraqlı bir məqam düşüb ki, yay istirahəti zamanı Seyran doğma vətənindədir və verilişdə ilə gətirdi ki, elə bilirəm, Əli Haqverdiyev haqqında ən dəqiqliklə, ən xırdalıqlarla bağlı olan məqamlar, elə bilirəm ki, ən çox Seyrandadır bu məlumatlar. Nəyə görə? Çünki Seyran da isə də Əli Haqverdiyev və bir monografik kitabdır, Zemfira xanımın Qafarovanın kitabıdır Əli Haqverdiyev haqqında olan. Deyim ki, həcminə kiçik olmasına baxmayaraq, olduqca böyük sevgi ilə, böyük ağrı ilə yazılmış bir kitabdır və hər cümləni oxuyanda doğrudan da Əli Haqverdiyevin obrazı gəlir gözün qabağında durur. Necə deyərlər, 1939-cu il 29 il tarixi onun doğum gündür. Gəlin onun haqqında söhbətə başlayaq. Sevda xanım, istərdim öncə Əli Haqverdiyev ilə bağlı olan sizin əlbəttə təəssüratlarınız çoxdur. Amma tamaşaçıların bir qismi tanıyır, bir qismi obrazlar şəklində o qədər parlaq obrazlar yaradıbdır Əli Haqverdiyev. Sizin üçün Əli Haqverdiyev bir insan kimi, bir sənətkar kimi? Əvvəla mən biraz uzaqdan başlamaq istəyirəm. Bilirsiniz, o dövrün bizim atalarımız, analarımız, babalarımız, onların bir-biri ilə münasibəti dostluq, qardaşlıq münasibəti idi. Çox səmimi münasibətlər idi. Mən gözümü açandan, bilirsiniz, mənim atam yetimçiliklə böyüyən bir insandır. Ancaq bizim evdə o qədər o dostluğun rəmzi, həm bəstəkarlar, həm rəssamlar, həm yazıçılar, onların bir-biri ilə münasibəti olduqca böyük səmimi dostluğun rəmzi idi. Və bizim evdə, mən deyim ki, adlarını çəkmirəm. Səməd Vurğundan başqamız, Üzeyir bəydən başlamış. Müxtəlif bizim sənətkarlar, hamısı, biz hamımız bir-birimizlə ünsiyyətdə idik. Mən hələ uşaq idim, ancaq mən ta eşitmişdim, bilirdim ki, Güllü xanım Mustafayeva məşhur gözəl rəssamımızdır. Biz Haqverdiyevlər haqqında həmişə bilirdik o zamanlar. Və mənim üçün əlbəttə ki, bu ailə mənim üçün doğma ailədir. Bu mənim, Əli Haqverdiyev mənə qardaş qədər əzizdir. Çünki mənim onunla həm yaradıcılıq ünsiyyətlərim olub, həm də ailəvi, həm də dostluq. Onunla danışmağın özü bir, nə deyim sizə, sövqdür. Gözəlidir. Çünki o səni duyurdu həmişə, nə deyirsən. O qədər incə qəlbli, çox saf qəlbli bir insanıdır. Həm gözəl sənətkarıdır, həm də gözəl insanıdır. Onun çox cəhətliliyi, onun böyük istedadı, baxın, ancaq o ifaçılıqda deyil. O həm də gözəl rəssamıdır. O gözəl fikirləri vardı onun. Çox heyf ki, necə deyim sizə, çox tez bizdən ayrıldı, getdi. Ancaq ki, onun xatirəsi mənim üçün doğmadır, əzizdir, sevimli insandır o. Təşəkkür edirəm. Sevda xanım, mən istərdim ki, ümumiyyətlə, Əli Haqverdiyev elə bir insan idi ki, bugün ancaq xoş sözləri deyib onu xatırlayaq. Çünki artıq o dəst xəttini qoyub getmiş bir insandır.
Doğrudan da Sevda xanım düz buyurdu ki, xoşbəxt sənətkardır ki, artıq o dünyaya göz açanda, xoşbəxt sənətkarların mühitində göz açır. Mən istəyərdim bir musiqi girişi verək, sonra isə həmin o mühitə gedək. Gəlin birlikdə Kurtisin məşhur Sarintaya qayıt romansına qulaq asaq. Maestro Çingiz Sadıqovu da gördük burada. Can sağlığı arzu edirik vətənimizdən çox uzaqda olmasına baxmayaraq. Yəni onu yaşadan da musiqidir, Azərbaycan musiqisidir, o sevgidir. Və qeyd eləmək istəyirəm ki,
Azərbaycan dilində gedən bu romansı Azərbaycan dilinə çevirən də elə Əlihaq Verziyev özü olmuşdur. Çünki söhbətlərində həmişə bu məqamı vurğulayırdı ki, bir zamanlar opera balet teatr səhnəsində Azərbaycanca gedən operaları yenidən dirçətmək lazımdır. Yenidən o məşhur Avropa, Rus klassiklərinin romanslarını yenidən Azərbaycan dilinə çevirib yaşatmaq lazımdır. Yəni, o vətəndaşlıq hissi həddindən artıq güclü idi. Və bilirsiniz, biz Əlihaq Verziyev haqqında bu ikinci verilişdir. Birinci dəfə insan hazırlaşanda bir verilişə bir cür hazırlaşır. Artıq ikinci dəfə, üçüncü dəfə qaydanda özün üçün ayrı detalları hər dəfə kəşf eləyirsən. Deyərdim ki, Sevda xanım qeyd elədi ki, hayf ki, az yaşayıbdır, amma deyərdim ki, o qədər zəngin, ümumiyyətlə, daxilən o qədər zəngin bir insan olubdur və kiçicik bir romansda biz Əlihaq Verziyevin elə bir ki, mono kiçik bir səhnə yaratmasının bir daha şahid olduq. Seyran, istəyirəm sözü sizə verəm və ardıcıl şəkildə müəyyən, lazım olan məqamlara toxunaq. Xatırı xanım, əvvəl çox sağ olun ki, dəvət edirəmiz bu verilişə. Allah sizlərə də razı olsun. Söhbətimin giriş məqamında hər şeydən əvvəl bu Ramazan günlərdə, yəni əziz xalqımız elə bil ki, Ramazan bayramı ilə təbrik etmək istəyərdim. Bugün də əzizlərimizi xatırlamaq da bizim üçün həm böyük bir şərəfdir, eyni zamanda məsuliyyətdir və bir həyəcandır. Təbii. Bu işdə əməyə keçən bütün insanlara elə bir köz minnətdarlıqlarımı bildirmək istəyirəm. Həm öz adından, həm də ailəmizin adından. Əlihaq Verziyev haqqında söz etdiyimizdə mənim üçün biraz çətin olur. Çünki biz subyektiv baxırıq bu məsələlərə. Nə qədər də musiqişünas olsaq, obyektiv baxmamız bir ehtiyacdır. Amma bu elə insanlara aiddir ki, artıq bu. Yəni bu məqamda mən çalışacağım. Bölgü itir artıq. Çalışırım ki, bunu bir obyektiv nöqtəyi nəzərdən elə bir ki, dəyərləndirim. Çünki Əlihaq Verziyev həqiqətən biz düşünürüm ki, bir Azərbaycanlı olaraq bizim üçün bir nümunə təşkil edə biləcək bir insan olaraq bir surətdir. Onun üçün deyil ki, mənim daimdir. Yəni, çünki burada bunu vurgulamaq biraz qohumluq əlaqələri və s. yox. Qətiyyə. Yəni ki, onun yaradıcılığı, onun həyatda olan baxışları, onun vurğuladığı dəyərlər, həyatın tərzi, iradəsi, adı çox maraqlıdır və bu məqamda da əlbəttə ki, fikirlərimi sizlərlə bölüşməyə çalışacağım və bəlkə də öz yaşadıqlarımı daha fərqli bir şəkildə sizə yəni, təqdim etməyə çalışacağım ki, Əlihaq Verziyev biz indi tanıyırıq rəssamdır, atası rəssam olub, anası rəssam olub, Həsənaq Verziyev, Güllü Mustafayeva, eyni zamanda yəni ki, opera sənətkarıdır, eyni zamanda çox gözəl bir qiraat ustası olmuş, məsələ bu haqda çox az məlumatlar. Eyni zamanda aktyorluq. Amma ən mühüm dəyər odur ki, Əlihaq Verziyev bir insan idi. Və belə bir maraqlı bir məqam var ki, bəzən insan öz-özünü yetişdirir və bir sənətkar olaraq hazırlır və daha sonra o sənətkar simasının məziyyətindən bəhrələnərək elə bir ki, bir insanlıq modelini qurur. Əlihaq Verziyev də biraz daha fərqli bir tərzi idi. O ilk növbədə bir insan idi, insanlığını sənətinə yəni əks etdirirdi. Və onun ifadələrində, indiki dinlədiyimizdə bu Neapolitan mahnıları bilinən, yəni ki, Sorrento-ya qayıt məşhur əsər 89-cu illərdə, yəni video yazıları yəni gerçəkləşmişdir. Və doğru buyururuz Seyran, elə Əlihaq Verziyev özü də öz çıxışlarında
o bu məqama toxunurdu ki, hər zaman bir vokalçı, bir ifaçı hər nə mövzu götürüb, hər nə əsər götürüb oxuyursa, öz içindən, öz yaşantısından gələrək onu yaşatmalıdır. Bəli, doğrudan da biz o yaşadıqlarını elə bil ki, sənətə əks etdirmişdir. Yəni gələrək öz onun hansı rollarına baxarsınız, yəni ki, bu görünür. Bu məqamda da yəni çox maraqlı bir şey diqqətinizi yetirməyə çalışacağam. Bir dediyimiz yəni ki, bu mədəni dəyərlər var. Hı-hı. Bir də kültür dəyərləri. Bunlar çox zaman yəni Azərbaycan dilində yəni ki, biraz bunun mənası elə bir ki, silinmişdir. Hı-hı. Əslində fərqli şeylərdir, çünki mədəniyyət bir növ bəşəri dəyər daşıyır. Kültür isə yerlidir, yəni torpağın əlaqədardır. Bax bu Neapolitan mahnılarında bu yerli əsərdir, amma dünya musiqisində bəşəri bir dəyərə çıxmışdır yəni. Elə bir ki, yüksəlmişdir və bu bəşəri dəyəri olan əsərləri əli də Azərbaycan dilində oxumaqla elə bir ki, xalqına çatdırır və bu təşəbbüsü göstərir. Bu özü-özündə bir maraqlı bir fikirdir, belə deyim. Bir ideyadır. Bir Xatirə xanım bir şeyə diqqətinizi yetirmişsə, əlbəttə ki, ölüm bir haqqdır deyirlər. Acıdır. Əli dayı çox tez bizim ayrımızdan ayrıldı, amma bir dəfə bir şeyə özüm özümə yəni kəlib ki, soruşdum. İnsan nə ilə yaşayır? Əslində insan ideyaları ilə yaşayır. Azərbaycan dilində bunun yəni ki, fikri biraz fikirdir. Bir fikir aləmində söz kimi yetkin bəhər olmaz, dəryaları axtar sözə bənzər göfər olmaz. Rəhmətli Mir Mehdi Seyidzadənin sözləridir, fikirdir. Fikir ölməzdir. Siz doğru bir fikri yerində, zamanda söylədiyiniz zaman o nəsillərə elə bir ki, daşınmış olur. Və Əli dayəndə surəti mənim üçün şəxsən bir bacı oğlu olaraq, yəni ki, elə bir ki, o fikir sələfləri olaraq, yəni ki, biz daşıyırıq o Əli dayənin dəyərlərini. Və burada ən mühüm məsələ odur ki, Əli də insanlığından sonra mərhəmətli bir insan surətindən sonra böyük bir vətənpərvər insan. Azərbaycan dilində, yəni indi o vaxtda da bir doğrular var idi. Yəni biz indi rus dilində yəni ki, bir hegemoniyası var idi. Hər kəs rus dilində danışırdı. Azərbaycan dilində tələffüz etmək. Məsələn, o mahnılarda, o silsilə mahnılarda, Neapolitan mahnılarda mən xatırlayıram, uşaqlar yerinə cocuq sözünü yəni ki, ilk dəfə istifadə etmiş olur yəni. Əli də yəni bu bir növ əlbəttə ki, yəni Türkiyədən olan əlaqələri birləşdirmək və s. Biz özümüz də yəni hal-hazırda Türkiyədə işləyirik və bir növ elə bir ki, özümüzü bir bu kültür irsin yəni davamçıları olaraq hiss etməkdə. Yəni bu itib batmasın əlbəttə. Hə, itib batmasın. Və bu elə bir ki, əqidə Əli dayının əqidəsidir. Əli Haqverdiyev. Yəni bu sözün mənası, yəni mən 3-4 il bundan qabaq Azərbaycana gəldiyimdə 2010-cu ildə özümə bir mənəvi bir borc saydım. Yəni ki, bu Əli dayı haqqında bir kiçik bir elə bir ki, bir xülasə şəklində bir məqalə yazdım ölümünə dair. Və bir o məqalə yayınlandı Zirkl qəzetində. Özüm üçün yeni bir nədir bizim eksik olan, nədir bizim dəyərli olan, yəni ki, Azərbaycanda, yəni Azərbaycanlığımızı səciyyələndirən xüsusiyyətlər və bunların içərisində Əli dayının Əli Haqverdiyevin bir fədakarlıq hansı sayəsində, yəni ki, nəzər salsaqsa görəcəyik ki, yəni bir fədakarlığı orada yəni görür. Məsələn, bu bir onun opera sahəsi olsun, yəni fədakarcasına burada iştirak edir. Yəni ki, deyəlim ki, bir Azərbaycan xalqını yəni müəyyən dərəcədə yəni öz şəxsi fərdi görüşləri ilə yəni ki elə bir ki bir şeylərdə məlumat vermək, bir maarifləndirmək düşüncəsinə sahib olması dənizdə gedərdi. Yolunda yəni məsələ 40 şüşələr vardı, onları toplayardı, soruşardı ki, ondan Əli dayı nə üçün bunları toplayırsa, dənizin bütün şüşələrini toplayamazsın, deyir ki, birisi gedərdi ayağı yəni ki ayağını bata bilər. Buyurun. Seyran, o qədər doludur ki, bunlar hamısı təbiidir, amma bir musiqi əsərinə də qulaşsaq, elə Əli Haqverdiyevin ifasında Qayıt Valensiya. Mənə bizi yalan ayırdı
qayıt yanıma, gözlərimə bax. Səni unutmağa dostum acizəm. Gözlərim bil sənə yalan deməz. Ürəyim desən sən və hökmüdarımsan. Eşqini sən qaytar eşit. Və qayıt yanıma, eşit və bir hay ver mənə. Qayıt gözləyirəm mən, çağırıram səni, atıb getmə məni. Kədər günündə səninlə ayrılanda ürəyimi soyuq zəncirlədi. Bahar qaytar mənim